Salam, hamınızı hoş gördük. Bugün mətbəxdə sup hazırlayıram, yəni şorba. Rus mətbəxinə aiddir, perlova supu hazırlayıram. Və bilirik ki, biz Azərbaycan mətbəxində bir çox özümüzün şorbalarımız var. Əriştə şorbası, düyü şorbası və müxtəlif vermişillərlə hazırlayırıq makaronlarla suplar. Bugün çox xeyirli və orqanizmimizə faydalı olan perlovadan söhbət açmaq istəyirəm. Onun supunu hazırlayıram. Perlova Şotland məhsuludur. Yəni ilk əvvəl onların yeməyidir bu. Peril mirvari deməkdir. Və ingilislər bunu sakrovişə jizni adlandırırlar. Yəni həyat xəzinəsi. O qədər yəni xeyirli, vitaminlidir ki, alimlər təsdiq ediblər, perlova mədə bağırsaq xəstəliklərində, xüsusən də bağırsaqda olan yaraların üstünü bağlamaq üçün çox xeyirlidir. İndi onu qaynadanda görəcəyik. Onun suyu bir qədər şirəli olur. Elə bil ki, xaş suyunu xatırladır. Perlovanı indi təmizləmişəm. Bizə ondan bir stəkan lazımdır. Bir stəkan perlovanı təmiz yuyub qazana əlavə eləyirəm. İndi bunu tərtəmiz yuyub isladacağım. Artıq 5-6 saatdir ki, mən perlovanı suda isladmışam. Görürsünüz, bir qədər şişib, ağarıb, şişib. Və indi bunun bu suyunu süzüb təmiz suda qaynamağa qoyuram. Mən indi perlovanı qaynamağa qoyuram. 30-40 dəqiqəlik qaynadıb bişirəcəyəm. Və sup üçün bizə nə lazımdır? Bizə lazımdır 2 ədəd kök, 2 kartof, 1 baş soğan, çəkilmiş ət, ətləri küftə, xırda küftə tuturuq, 2 pomidor və cəfəri. Və soğanı yağda qovurmaq üçün 1 xörək qaşığı kərə yağı. Artıq yarım saatdir ki, perlova qaynayır. İndi duz əlavə edirəm. 1 xörək qaşığı qədər. Küftələri qazana salıram. Qazanın üzünə yığılan kəfi yığırıq. Həm ətin kəfi yığılır, həm də perlova taxıl bitkisi olduğuna görə üzünə onun öz kəfi də yığılır. Doğradığımız kartofu qazana əlavə edirik. Və xırda şəkildə doğrayırıq. Kökü də, kökü istəyənlər sürtkəcdən də keçirə bilərsiniz. Qatırıq. Və doğradığım soğanı ərinmiş yağda qovururuq. Soğan qovrulana kimi pomidorları da sürtkəcdən keçirək. Artıq qovrulmuş soğanın üzərinə sürtkəcdən keçirdiyimiz pomidoru əlavə edirik. Və bir qədər suyunu çəkənə kimi qovururuq. Pomidoru tomat pastası ilə də əvəz eləmək olar. Qovrulmuş soğanı sevməyənlər soğanı əvvəlcədən perlova ilə birlikdə çiğ halda doğrayıb qazına əlavə eləyə bilərlər. Və yaxud heç vurmaya bilərsiniz. Amma ən dadlısı soğanı qovurub vurmaqdır. Artıq qovrulmuş pomidorun və soğanın üzərinə bir az sarkök əlavə eləyirik. Rəngi şux olsun deyə. Qara istiot və bir az duz səpirik. Qatıb hazır bişmiş supun üzərinə əlavə edirik. Qatırıq.
Doğranmış cəfərini de əlavə edirik. Təbii ki, Rus yeməyi petruşkasız, yəni cəfərisiz olmaz. Qatırıq yeməyi 1-2 dəqiqə odun üzərində qaynadıqdan sonra artıq çox dadlı və vitaminli supumuz hazırdır. Artıq supumuz hazırdır. Süfrəyə verə bilərik. Çox dadlı və bol vitaminli bir supdur. Yəni supu sevməyənlər də əmin olun ki, bu şorbanı çox sevəcəklər və tez-tez evdə körpələr bişirdirəcəklər. Supu süfrəyə suxarilərlə verə bilərsiniz. Və suyunu sizə göstərmək istəyirəm. Suyu çox həlimlidir. Taxıl bitkisi olduğuna görə perlova baxın nə qədər şişib, açılıb və öz həlimini suya buraxıb. Perlovadan bir çox yeməklər hazırlamaq olar. İnşallah irəlidə bu yaxınlarda sizə perlovadan hazırlanan həlimli aşı göstərəcəyəm. İnşallah hazırlaram. Yəqin ki onu da bəyənərsiniz. Hazırlayın. Hamınıza nuş olsun. Kanalı izləməyi unutmayın. Görüşənə dək.